2021-ci ilin Hyundai Sonatası çıxır auksyona maşın. 2 motor hibriddir. 141 min yürüyüşü var, 22 min dirhəm start qiymətlə çıxır əziz dostlar maşın auksyona. Deməli, ön sağ faranın şüşəsi çatlayıbdır. Qabağında maşının zədəsi yoxdur. Bir dənə kapotunda batıqlar var, üstdən nəsə düşübdür və sağ krılosunda belə bir batığı var. Bu batıq təmirə də yararlıdır, istəyə onu dəyişmək də olar. Sağında maşının digər bir zədəsi yoxdur. Arxa krılosunda belə bir cızıqlar var. Gördüyünüz kimi Blue hibrid. Arxasında maşının zədəsi yoxdur. Bu fendə xırda cızıqlar var. Bir dənə aşağı bu kant, xrom kant lazım olacaq. Və sol hissəsində maşının arxa krılosunda batığı var. Gördüyünüz kimi bu cızıqdır. Benzin bak krışkası lazım olacaq. Və qapının ruçkası. Parça salon, zolaq izləmə, elektron əl əyləci var maşında. Gördüyünüz kimi maşında heç bir araba qatılmıyor əziz dostlar. Kimsə əlaqə saxlasın, gözəl qiymətə maşın əldə etmək olar. Bu maşının VIN-i, baxıb ətraflı məlumat ala bilərsiniz. 1 2020-dir. Buyurun, zənglərinizi gözləyirik əziz dostlar. 2 motor hibrid Hyundai Sonata.